Salam. Bura Bilasvardır. Bura Bilasvar rayon Balqarçaydı. Baxın, Ekoloji və Təbii Sərvətlər Naziri. Siz nə iş görürsünüz? Deməli, burada əhalini qınayırlar ki, bura tökür. Bu çayın sol və sağ sahili. Hər iki tərəfdə zibil qabları qoyulmağına söz verilməyinə baxmayaraq qoyulmayıb və sonra əhalinin atın bura sel gəlib bu zibilləri aparacaq. İnanın, kilometrlərcə bax bu vəziyyətdir. Kilometrlərcə bax getdikcə biz burada uşaq vaxtı çinmişik, balıq tuturduq. Bax nə? Kilometrlərlə gedir. Deməli gör nə deyir? Məntiqə bax. Bilasvar Kommunal Məhsullar Kombinatının rəhbəri Heyyatov deyir ki, böyük bir mütəxəssisdir. Xaricidə təcrübə mübadiləsi aparmış bu şəxs. Deyir ki, sel gəlib aparacaq bunları. Zibil qabı qoymadığına görə. Və üstə gəl deyir ki, bura bizim ərazi deyil. Xeyr, bura deməli dost MMC sənə ordu verib. 100 nəfər, 63 nəfər də sənin kadr heyətin var. Mən əhali ilə görüşdüm və sizin işçilər burada və sizin rəhbərliyinizin altına deyiblər ki, bax nə, getdikcə elə bir yer yoxdur ki, təmiz yer tapasanız. Bu biabırçılıqdır, bu fəlakətdir, bu üfunətdir. Bu hər bir vaxt epidemiya yarada bilər. Deyir ki, sel gəlib aparacaq. Xeyr, da sel gəlib aparmayacaq. Platina təmizlənir, su ora vurulacaq və insanların əkin sahələrində istifadə olunacaq. Bu biabırçılıqdır. Bu Bilasvarda köhnə hamam, köhnə tasdır. Valla ondan 5 çömçə pisdir. Üzr istəyirəm ifadəmə görə. Bura Bilasvardır. Bu Komxoz, Kommunal Məhsullar Kombinatının Bakıdan dəvət olunmuş mütəxəssisin gördüyü işdir. Bəhanələr də boş bəhanələrdir. Biz bura xidmət eləmirik. Dost edimizə 100 nəfər verib və üstə gəl. Deməli, həm 8 mart küçəsi, həm də eyni zamanda Həzəslanov küçəsində imkan var ki, zibil qutu qoyulsa insanlar bura atmaz. Özləri bunu təklif ediblər ki, bura tökün, bura Bilasvardır.